Azərbaycanla Ermənistan arasında sərhəd hansı sənədlər, xəritələr əsasında dəqiqləşdirilir? Hələlik nə Azərbaycan, nə də Ermənistan hökuməti sərhədlərin müəyyənləşdirilməsi zamanı hansı xəritələrdən istifadə edildiyini rəsmi açıqlamayıblar. Azərbaycanın keçmiş xarici işlər naziri Tofiq Zülfüqarov deyir ki, Azərbaycanla Ermənistan arasında dövlət sərhəddi hələ SSR zamanında olan Kartoqrafiya və Geodeziya Komitəsinin sənədlərində, xəritələrdə öz əksini tapıb. O bildirib ki, bu xəritələr tərəflərin hər ikisində var və məsələyə aydınlıq gətirməkdə problem olmamalıdır. Ermənistandakı Regional Araşdırmalar Mərkəzinin rəhbəri Richard Giragasyanın fikrincə isə mübahisə tərəflərin əlində eyni xəritənin olmamasından qaynaqlanır. There is a failure by both Armenia and Azerbaijan to present. Hər iki tərəfin, həm Azərbaycan, həm də Ermənistanın əsaslandırılmış rəsmi arqument təqdim etməklə bağlı problemləri var. Tərəflər sərhədlər müəyyənləşdirilərkən eyni xəritə irəli sürməlidir və onun əsasında işlər getməlidir. Eyni zamanda danışıqlara vasitəçilik edən Rusiyanın sülh məramları da hər hansı bir xəritə açıqlamırlar. Bu olduqca qəribə, bəlkə də şübhəli məqamdır. Bu danışıqların vasitəçisi kimi onlar da tərəflərə istinad eləmək üçün bir xəritə təqdim etmirlər. Narahatam ki, bu mübahisə tərəflərin razılaşdığı xəritə təqdim olunana qədər davam edəcək. We have a decision to negotiate formally and officially. Rəsmi Bakı bəyan edir ki, Azərbaycan rəsmən BMT-də tanınmış suveren ərazilərində sərhədlərini bərpa edir. Yerevan isə iddia edir ki, Azərbaycan saxta sənədlər əsasında sərhədləri müəyyənləşdirir. Qaragölə fikir verirsiniz. Qaragölün bir tərəfi Ermənistana düşür, bir tərəfi bizə düşür. Azərbaycan Milli Elmlər Akademiyasında coğrafiya üzrə fəlsəfə doktoru Mirnu İsmailov həm Azərbaycan, həm də Ermənistanın Sovet hakimiyyəti illərindəki xəritələrini müqayisə edir. Deyir ki, bu xəritələrdə sərhədlər dəqiqliklə göstərilib və aralarında heç bir fərq yoxdur. Atlas Azərbaycanski resmi Moskvada çap olunub. Yəni burada da SSR dövründə çap olunub. Bu böyük işıqlıdır. Böyük işıqlı. Bax, bu da Qaragöldür. Görsən, Qaragöl də bura düşür. Mən sizə rəsmi ermənilərin çəkdiyi xəritəni göstərdim. Bir də Azərbaycanın çəkdiyi. Və bu sərhədləri bir-biri ilə müqayisə eləyəndə heç bir fərq yoxdur. Bu Qafandır. Bu onun kəndlərdir, Şurnuqdur. Bax, belə buradan göstərdi. SSRİ dövründə Kartoqrafiya və Geodeziya İdarəsinin təyin elədiyi sərhədlər əsasında çəkilmiş bu xətt. Ermənistanın tərtib elədiyi xəritə ilə, bizim indi tərtib elədiyimiz xəritə ilə və yaxud da Sovet hökuməti dövründə tərtib elədiyimiz xəritələrdə Ermənistanla olan sərhədlərdə heç bir dəyişiklik yoxdur. Son günlər Azərbaycanın Laçın rayonu ilə Ermənistanın Gorus rayonu arasındakı sərhəddə Ermənistanın Sevliç, Azərbaycanın Qaragöl adlandırdığı göl və yüksəkliklər ətrafında mübahisə yaranıb. Mirnu İsmailov deyir ki, bu problem məskunlaşma siyasətinin düzgün aparılmamasından qaynaqlanır. Qaragöldən cənuba doğru bu Gorusla olan sərhəddimizdir, bax bu hissələrdə. Burada ən çox adı hallanan o Şurnuq kəndidir ki, ermənilər ona Şurnuq deyir. Bax, o burada yerləşir və fikir versiniz, onun yolu, kəndin bir hissəsini, o bir hissəsinə bağlayan yolu ta o vaxtı da Azərbaycan ərazisindən keçirdi. Çox maraqlıdır. O, bax, burada da fikir versiniz, bax, burada ermənilərin tərtib etdiyi xəritədir. Bu Şurnuqdur. Yol fikir versiniz, sərhədlə keçir. İndi biz neyiniyək ki, koordinant sistemini qoyanda həmin Şurnuqun gəlir içinə düşür. Çünki onlar məskunlaşmanı düzgün aparmayırlar. Gəlib Azərbaycan ərazisində ev tikiblər və indi biz onları oradan köçürməyə məcburuq. Mayın 12-sindən Azərbaycan və Ermənistan sərhəddində başlayan gərginlik səngimir. Yerevan iddia edir ki, Azərbaycan ordusu dövlət sərhəddini pozub, Ermənistan ərazisində postlar qurur. Bakı isə bunun yalan olduğunu, hələ Sovet hakimiyyəti illərindən mövcud olan xəritələr əsasında dövlət sərhəddini möhkəmləndirdiyini bildirir.